alternativ reallıq haqqında danışırıq və əslində olan bir məsələ ilə başlamaq istəyirəm. Təsəvvür edin ki, biz hamımız indi bir meşədəyik və ceyran görürük. Ceyran öz yeməyini yeyir, yəni otluyur, ağaçlıqda gəzir, yəni bir növ öz keyfindədir. Və hansı dalğada olmalısa əslində, yəni alfa dalğasında, xoşbəxtlik dalğasında, huzur dalğasında, məsa dalğadadır. Və birdən şiri görür. Və şiri gördüyünə görə təbii ki, şirin onu yemək təhlükəsi var. Məhz buna görə də beta dalğasına ehtiyac duyur. Yəni, stres dalğasına. Çünki stres olmalıdır ki, onun qanında adrenalin sintezi olunsun, onun qanında kortizol sintezi olunsun, yəni stres hormonu və o qaçmalıdır. Bir növəsində beta dalğası ona qaçmağa kömək edir. Okey, beta dalğası. Beta dalğası gördüyünüz kimi əslində daha çox dalğaların olur. O ürək kardiyoqrammasında görmüşsünüz, yəqin ki, həddən artıq həyəcanlanan dalğalar olur. Və beta dalğası məhz bu şəkildə olan dalğalardandır. Və beta dalğasının, yəni stres dalğasının özünə məxsus xüsusiyyətləri var. Bizim düşüncələrimiz beta dalğasında tamamlanmır. Məsələn, əgər sənin 2 həftə sonra imtahanların varsa, sənin imtahan haqqında düşüncələrin var təbii ki. Məsələn, deyirsən ki, çox həyəcanlıyam, bilmirəm necə olacaq, bilmirəm necə verəcəm. Əgər imtahanı verə bilməsəm, o deməkdir ki, təqayüddən kəsiləcəm tələbələrin qorxusu və təqayüddən kəsiləcəmsə, bu o deməkdir ki, və salam, ailəm mənə pis baxacaq, mənim maddi gəlirim olmayacaq və s. Görürsünüz, bir düşüncə özünü tamamlamır və tamamlamadan digər bir düşüncəyə keçir. Və o düşüncə tamamlamırıq beynimizdə, zihnimizdə və növbəti bir düşüncəyə keçirik. Və ondan sonra isə bu düşüncə, birinci düşüncəni xatırlayırıq məsələn və düşüncələr tamamlanmadan bu şəkildə irəliləyir. Və bu nəyə gətirib çıxardır? Gərginliyə, yəni qorxuya. Gərginlik çünki özü öz növbəsində qorxunu gətirir. Əgər sən dayanmadan düşünürsənsə, sənin beynin bir növ əslində qaynayan qazan kimi olur və bu beta dalğasının əsas xüsusiyyətlərindən biridir. Və nə etmək lazımdır beta dalğasında? Əslində, nəyə görə düşüncələr bir-birini tamamlamır? Ona görə ki, biz daim olaraq düşündüyümüzdə, daim stres içində olduğumuzda diqqətimizi bir nöqtəyə yönləndirə bilmirik. Fikrimiz yayınır, çox yayınır. Onu düşünürük, bunu düşünürük və beynimiz qaynar qazandı. Və bunun qarşısını almaq üçün, mən videolarda daha çox meditasiya deyirəm, amma bunun başqa yolları da var təbii ki, sadəcə diqqətimizi bir nöqtəyə yönləndirməliyik. Məsələn, yemək yeyirsən, ancaq yeməyin dadını alırsan və o an beynində başqa bir düşüncə olmamalıdır. Amma biz nə edirik? Biz otururuq və yemək yediyimiz müddətcə televizora baxırıq, dostlarımızla danışırıq, əlimizdə mütləq smartfon olur, hamımızın, əksəriyyətimizin deyək. Və bu şəkildə davam edirik. Yəni, diqqətimizi eyni anda bir çox yerə dağıdırıq və nəhayətində betaya əslində təklif veririk. Və daha sonra isə alfa stres və beta stres dalğasından diqqətimizi bir nöqtəyə yönləndirəndən sonra, mənfiyə yönləndirəndən sonra belə bir məsələ olur ki, əslində ceyran təbiətdə olanda onun alfaya keçməsi çox rahat olur. Çünki ceyran qabağında Facebook yoxdur, ceyran smartfonu yoxdur, ceyran təbiətin içindədir, huzurdadır. Amma insanlarda belə deyil. Biz daha çox betada yaşayırıq, yəni stres dalğasında. Və bu nə deməkdir? Bu, deməkdir ki, sən tıxacda qalırsansa, sən stres içindəsən, sən əgər smartfonun varsa, sən stres içindəsən və yaxud da, yəni imtahanların varsa məsələn, ya da kimləsə xüsusi görüşün varsa, banka borcun varsa və o qədər bu hallar təkrarlanır ki, biz sanki betanı bir növ gətiririk öz güvəki normal standart dalğamıza və nə baş verir? Normalda alfada yaşamağımıza rəğmən yaşayırıq betada. Və alfa bizə şey kimi gəlir, xoşbəxtlik. Aha, haradadır xoşbəxtlik? Mən necə xoşbəxt olum? Axı, niyə mənə bu dərdlər gəlir və s. şəkilində irəliyir? Və daha sonra isə biz diqqətimizi bir nöqtəyə verəndən sonra, təbii ki, bu praktika tələb edir. Birdən-birə heç kim, okey, mən diqqətimi bir nöqtəyə verəcəm deyib, diqqətimi bir nöqtəyə yönəltmir. Və daha sonra nə baş verir? Sabit beyin dalğasına keçirik. Diqqətimizi bir nöqtəyə yönləndirdikcə, praktika elədikcə. Bu asan olmur, nəyə görə? Çünki zehnin vəzifəsi düşünməkdir. Zehnin vəzifəsi düşünməkdir. Amma bizim elədiyimiz şey əslində zehni düşünməkdən dayandırmaqdır. Elə bil ki, bu ona oxşuyur ki, siz deyirsiniz ki, ürəyə döyünmə, ağciyərə deyirsən ki, nəfəs alma.
Bu çox anormaldır, çünki zehnin vəzifəsi düşünməkdir. Zehnin vəzifəsi düşünmək olduğuna görə də sənin onu dayandırmaq ehtimalın belə yoxdur. Bu mümkünsüzdür. Sadəcə sən onun bütün diqqətini bir yerə yönləndirə bilərsən və alfa keçid dalğasına, alfaya keçid eləyə bilərsən. Necə ki, betanın özünə görə xüsusiyyətləri var və eyni zamanda alfanın özünə görə xüsusiyyətləri var. Beyin dalğaların sabit olur, rahatlıq olur, komfortda olursan və ən əsası düşüncələrin tamamlanır. Daha yaxşı konsentrasiya olursan. Belə deyək. Və əgər həyatımızı, yəni daha yaxşı görə bilirsən. Və əgər həyatımızı bu cür 4 sahəyə bölsək, yəni fiziki bədəndir, daha sonra sosial münasibətlərdir, psixoloji zehnidir və kariyeradır, işdə puldur. Həyatımızı bu 4 sahəyə bölün və görəcəksiniz ki, bu 4 sahənin içində özünüzə aid müəyyən düşüncələrimiz var. Və gəlin sizdən belə bir şey eləyək. Mən ümid edirəm ki, nəyisə dağıtmayacağım. Well, great. Bu nədir? Su? Stəkan? Stəkan? Xeyr, bu stəkan və sudur. Amma biz nə inirik? Və hətta içində qapaq da var. Amma biz nə inirik? Bizim elədiyimiz şey əslində, əgər biz stəkanı zehnimiz olaraq qəbul eləsək, Və suyu isə, yəni mayeni, biz buna su deməyək, mayeni bir düşüncələrimiz olaraq qəbul eləsək, biz mayeni stakanın içində tökürük, yəni düşüncələrimizi zehnimizin içində tökürük və ayırırıq və yaxud da birləşdiririk. Deyirik ki, okey, bu sudur və su deyəndə əslində stakandan suyu bir yerdə nəzərdə alırıq və yaxud da stakan deyirik, amma eyni zamanda suyu da görürük. Amma heç kim demir, stakan ayrıdır və su ayrıdır. Əgər sən çayı xoşlayırsansa və kofeni xoşlamırsansa, Deyək ki, çay sənin xoşladığın düşüncədir, o zaman stakana çay əlavə elə. Əgər sən tutalım kofeni xoşlamırsansa və sənin stakanının içində kofe varsa, yəni zehnində sənə xidmət eləməyən düşüncələr varsa, o zaman onları çıxart və yerinə çay tök. Bu tamamilə sənin asılı, amma biz neyirik? Biz deyirik ki, yox, mən yedimdə nəyəmsə də oyan və heç vaxt dəyişilə bilməz. Amma alfa beyin dalğasında olanda sən düşüncələri özündən kənar bir şəkildə görə bildiyi və görə, həyatın bu 4 sahəsində sən bilirsən, səndə hansı düşüncələr var. Hətta pulla bağlı məsələn, pulla bağlı çoxumuzun düşüncələri var ki, pul gəldi, gedərdi. Ya da bəzilərimizə bizə xidmət edən düşüncələr var, mən varlıyam. Bəzilərində çox yaxşı düşüncələr var ki, mənim pulum var, mən qüdrətliyəm. Bəzilərində isə düşüncələr var pulla bağlı çox mənfi. İndi mən pulu deyirəm, çünki çox aktualdır. Və eyni zamanda mən yaraşıqlıyam, ya da yaraşıqlı deyiləm. Mənim zehnim əladır, ya da əla deyil. Sosial münasibətlər və s. bunu çox açmaq olar, bu TEDx-in bura vaxtı çatmaz. Əsas məsələ nədir? Əsas məsələ odur ki, sən alfa beyin dalğasında olanda düşüncələri konkret olaraq kənardan görə bilirsən. Və bilirsiniz necədir? Təsəvvür edin ki, bura bizim şuur altımızdır. Və təsəvvür edin ki, belə bir oyundur sanki. Düşüncə qaçır, gözü görülməz. O qədər sürətli qaçır ki, sən onu görə bilmirsən. Və sən betadasansa xüsusilə görə bilmirsən. Amma alfada olanda istər-istəməz sən onu bir dəfə görən kimi o yox olur. Oyunun qaydası budur. Yəni, şuur altında bir düşüncənin səndən əlavə var olduğunu biləndə, o avtomatik onun sənin üzərində təsiri, fərqindəliyi 50% azalır. Geriyə qalan 50% isə sən yaşadıqca olur. Məsələn, əgər səndə düşüncə varsa ki, mən bacarıqsızam, avtomatik bacarıqsızam düşüncəsini özündən kənarlaşdırırsan və növbəti dəfə bacarıqsızam fikirləşəndə özvə sual verirsən ki, okey, mən nəyə görə fikirləşirəm ki, mən bacarıqsızam və bir növ ayırırsan. Və daha sonra düşüncələr bir nöqtəyə yönələndə mənim favorite hissəm gəlir, sevimli hissəm. Düşüncələri bir nöqtəyə yönləndirəndə və alfa beyin dalğasında olanda, yəni beynimiz, zehnimiz sabit energiya dalğasında olanda, biz artıq alternativ reallığa keçid edirik. Xoş gəlmişsiniz, təbrik edirik. Və bizi ilk dəfə minnətdarlıq qarşılayır. Minnətdarlıq, şükür. Şükür. Bu nə deməkdir? Bu deməkdir ki, mən burada nəyə minnətdaram? Bu an mən nəyə minnətdarım? Bunu ancaq sən özünə suallarından cavab tapa bilərsən. Və minnətdarlıq nəyə görə xidmət edir? Sənin gündəlik əhvalını qaldırır, səni bolluğa yönləndirir. Əgər sən hər dəfə nədənsə şikayət edirsənsə, bu demək ki, sən fikirləşirsən, səndə yoxluq bilincidir. Sənin əlində olan şeylərin dəyərini bilmirsən. Amma varlıq bilincində olanda, zənginlik bilincində olanda sən dəyərləri çox yaxşı bilirsən. Və minnətdarlıq, yəni yuxarı enerji dalğası və sabit energiya, yəni alfa dalğası bizi birbaşa alternativ reallığa keçirdir.
Sizlə bir sirrimi bölüşmək istəyirəm. Əslində sirr də deyil, amma yenə də. Mən bir neçə vaxt ki, psixoloq olaraq işləyirəm və çoxlu-çoxlu insanların işləyirəm. 20 yaşdan 60 yaşına qədər. Və gördüyüm şey odur ki, əslində müxtəlif mərhələlərdə müxtəlif şeylərdə yaşayırıq. Müxtəlif müstəvillərdə. Amma əslində sanki bizim xüsusi knopkalarımız və keçidlərimiz var və onlar eynidir. Sanki hamımız eyni sistem üzərində qurulmuşuq, sadəcə bizim problemimiz odur ki, vəziyyətlər deyil, biz öz sistemimizi bilmirik. Biz bilmirik bizdə olan hansı knopka nədə işə yarayır, nə eləsəm nə olacaq. Təsəvvür elə ki, smartphone, iPhone almışsan məsələn evə, nənəni də almışsan, özvə də almışsan. Özün telefonla oradan girirsən, buradan çıxırsan, amma nənənə eyni telefonu verəndə nənən qalır, okey, mən necə zəng eləyə bilərəm, bir dənə falan kəsə zəng elə. Bu demək deyil ki, iPhone-da problem var. Bu demək deyil ki, sənin nənən iPhone-u necə istifadə edəcəyini bilmir. Bu qədər bəsitdir. Və mən həmişə əvvəllər alternativ reallığa keçid eləmək istəyirdim. Çünki xoşbəxt olmaq istəyirdim, dırna arası. Və oldum. Alternativ reallığa keçid elədim. Və gördüm ki, əslində, alternativ reallıq əslində, bax, bu əsl olanıymış. Mən neynəmişəm və əksəriyyətimiz neynəyirmiş. Özümüzə balaca bir yer saxlayırmış, balaca bir dünya. Və həmin dünya əslində bizim alternativ reallığımız imiş. Biz elə bilmişik ki, o əsl reallıqdır və hansı ki, orada limitlər doludur, çoxdur. Amma əsl reallıq da elə deyil. Əsl reallıq xoşbəxtlikdir və huzurdur. Və əgər, belə deyək, alternativ reallığa sən başa düşürsən ki, hazırda sənin, hazırki dünyanın əslində elə alternativ yox, əslin özünü sən əslində ona alternativ deyirsən, O zaman ona sən çox rahatlıqla öz knopkalarını bilərəkdən keçid eləyə bilərsən. Birinci, düşüncələrini sabitləşdir, alfa dalğasına keç. İkinci, həyatımda dört sahəsində düşüncələrini sadəcə gör, görmək belə inan bəs eləyir. Mən terapiyalarda xüsusi üsullardan istifadə eləmirəm, xüsusi həll yollarından istifadə eləmirəm. Görürlər və dəyişdirirlər, insan o qədər böyük məxluqdur ki. Və üçüncü olaraq isə minnətdar ol. Ki, varlıq bilincinə keçəsən və görəcəksən hər şey sənin necə özləri sənin ayağına gəlirlər. Və bu çox böyük qüvvədir. Və mənim çox şahid olduğum şeylərdən biri də deyir ki, mən heç vaxt dəyişməyəcəm. İnsanın fitrəti dəyişmir, insanın xarakteri, xasiyyəti həmişə dəyişir. Çünki sən şuur altıdan və şuurdan ibarətsən. Və əgər sən şuur altı proqramlaşmanı bilirsənsə, knopkalar və öyrən, düymələr və öyrən, avtomatik həyatını dəyişə bilərsən. Əgər sən düşünürsənsə ki, sən bunun üçün həddindən artıq yaşlısan, sən bunun üçün düşünürsən ki, sən yaxşı böyüdülməmisən, sən düşünürsən ki, sənin biliyin kifayət eləmir, ya da ailən yaxşı deyil, ya da Oxfordda deyilsən, ya da Amerikada doğulmamısan, ya da Barack Obamanın qızı ya da oğlu deyilsən, hər zaman bunu dəyişmək mümkündür. İstədiyin reallığı, istədiyin zaman və istədiyin şəkildə dəyişmək sadəcə sənə aiddir. Alternativ reallıqda sizə uğurlar arzulayıram. Təşəkkür edirəm. Çox sağ olun.